Azərbaycanın həcc ziyarətinə getmək üçün 300-dən artıq insan müraciət edib. Qafqaz Müsəlmanları İdarəsindən bildirilib ki, hazırda sənəd qəbulu davam edir. Bu ilə Azərbaycan üçün həcc ziyarətinə gedənlərin sayı ilə bağlı kvota qoyulmayıb. Belə ki, ziyarətə getmək istəyən hər kəs bu arzularını reallaşdıra biləcək. Ötən il Azərbaycanın həcc ziyarətinə getmək üçün 1440 nəfərlik kvota qoyulmuşdu. Bu il həcc ziyarətinin qiyməti 4285 ABŞ dolları təşkil edir. Zəvvarlar bu ildə ötən il olduğu kimi təyyarə ilə yola salınacaq.